bir kəndi görmək, gəzmək, insanlığın keçmişini daş kitabədən oxuya bilməyə bərabərdir. Yenə yola çıxmışıq. Ruhumuzu bir kəndin ruhu ilə qovuşdurmaq, susuzluğumuzu o yerin suyu ilə dindirmək üçün. Bozqır dəryasının sonsuzluğunda boğulmaq hissinə qapılan səyyahın sığındığı bir ada kimidir Kəlbəz. Dörd bir yanı dağlar, mərkəz isə uçsuz-bucaqsız düzəngah. Müasir Kəlbəzlilərin əcdadları buranı özlərinə bu səbəbdən məskən seçiblər. Bir də şirin suyu bağlayıb insanları buralara. Yerli əhalinin dediyinə görə kəndin əsasını Eyvaz qoyub. Güləşdə kürəyini yerə vuran olmayıb onun. Cəsur və qüvvətli biri kimi ad qazanıbmış. Bərəkətlidir Kəlbəzin torpağı. Nə əkirsən, onu da biçirsən deyir kəndlilər. Kiçikdən böyüyə hər kəsin simasından zəhmət yağır bu yerdə. Uzun yolun verdiyi yorğunluq kəndin ruhunu hiss etdikcə damla-damla əriyib yox olur. Sən necə sakit yersən, Kəlbəz? Amma təlatümlü günlərində olub. Başının üzərini qara buludlar çox alıb. Keçmişdə olanları düşünərkən Kəlbəzin tərk edilmiş evlərinin qarşısında tapıram özünü. Bu evlərin qarşısında keçmiş canlanır gözlərimin önündə. Qurucu insanların saldığı kənd dağıdıcı insanlar tərəfindən yox olmağa məhkum edilib. Nail ola biliblərmi? Yurda bağlı insanlar yenidən yurdlarını dirçəldiblər. Zamanın digər tərəfində bugünün Kəlbəzi yaşayır. Yenə qayıdırıq köhnə Kəlbəzə, Bərğa dərəsindəyik. Deyilənə görə bir vaxtlar canavar kəndlilərdən birinin körpəsini oğurlayaraq mağaraya qədər aparır. Cəmaat uşağı xilas edə bilir. Dərənin adı isə o vaxtdan həmin balacanın şərəfinə Bərğa qalır. Bundan sonra insanlar daha təhlükəsiz olduğu üçün aşağı, indiki əraziyə köçürlər. Əmək olu şonimun, çıxan gülər şonimun, əzin onlu şonimun.